Hucurat Suresi Mədinədə nazil olmuşdur. 18 ayəd. Bağışlayan və mehriban Allahın adıyla. Ey iman gətirənlər! Sözləriniz, iş və hərəkətlərinizdə Allahdan və Peyğəmbərdən önə keçməyin. Allahdan qorxun. Həqiqətən Allah hər şeyi eşidəndir, hər şeyi biləndir. Ey iman gətirənlər! Səsinizi Peyğəmbərin səsindən artıq qaldırmayın və bir-birinizlə ucadan danışdığınız kimi onunla ucadan danışmayın. Yoxsa özünüz də bilmədən əməlləriniz puç olar. Həqiqətən Allahın Peyğəmbəri yanında astadan danışanlar, səslərin asta çıxardanlar o kimsələrdir ki, Allah onların ürəklərini təqva üçün imtihana çəkmişdir, möminliyə layiq etmişdir. Onları günahlardan bağışlanma və böyük mükafat, cənnət gözləyir. Ya Peyğəmbər! Şübhəsiz ki, sənin otaqların arxasında çağıranların çoxusunun ağlı kəsmir. Əgər onlar sən qarşılarına çıxıncaya qədər səbr etsəydilər, bu Allahın yanında onlar üçün əlbəttə daha yaxşı olardı. Allah tövbə edənləri bağışlayandır, rəhm edəndir. Ey iman gətirənlər! Əgər bir fasik sizə pis bir xəbər gətirsə, dərhal onun doğruluğunu yoxlayın. Yoxsa bilmədən bir qövmə pislik edər, sonra da etdiyinizə peşman olarsınız. Ey iman gətirənlər! Bilin ki, aranızda Allahın Peyğəmbəri vardır. Əgər o bir çox işlərdə sizə uysaydı, siz çətinliyə düşər, əziyyət çəkərdiniz. Lakin Allah sizə imanı sevdirmiş, onu ürəklərinizdə süsləmiş, küfrə, itaətdən çıxmağa və Allaha asi olmağa qarşı sizdə nifrət oyatmışdır. Məhz belələri, bu xislət sahibləri doğru yolda olanlar. Bu isə Allah dərgahından olan lütf və nemət sayəsindədir. Allah hər şeyi biləndir, hikmət sahibidir. Əgər möminlərdən iki dəstə bir-biri ilə vuruşsa, onları dərhal barışdırın. Əgər onlardan biri təcavüzkarlıq etsə, təcavüzkarlıq edənlə Allahın əmrinə, itaətinə qaydana qədər vuruşun. Təcavüzkarlıq edən Allahın əmrinə qayıtsa, hər iki dəstənin arasını ədalətlə düzəldin və insafla hərəkət edin. Şübhəsiz ki, Allah insaflıları sevər. Həqiqətən möminlər dində qardaşdılar. Buna görə də aralarında bir mübahisə düşsə, iki qardaşınızın arasını düzəldin və Allahdan qorxun ki, bəlkə əvvəlki günahlarınız bağışlanıb, rəhm olunasınız. Ey iman gətirənlər! Bir qövm digərini lağa qoymasın. Ola bilsin ki, onlar lağa qoyulanlar o birilərindən, lağa qoyanlardan Allah yanında daha yaxşı olsunlar. Qadınlar da bir-birinə rişxənd etməsinlər. Bəlkə onlar rişxənd olunanlar o birilərindən, rişxənd edənlərdən daha yaxşıdırlar. Bir-birinizə tənə etməyin, ayıb tutmayın və bir-birinizi pis ləqəblərlə çağırmayın. İman gətirdikdən sonra fasik adını qazanmaq necə də pisdir. Məhz tövbə etməyənlər zalimlərdir, özlərinə zülm edənlərdir. Ey iman gətirənlər! Çox zənnə, gümana qapılmaqdan çəkinin. Şübhəsiz ki, zənnin bəzisi, heç bir əsası olmayan zənn günahdır.
Bir-birinizin eybini, sirrini arayıb axtarmayın. Bir-birinizin qeybətini etməyin. Sizdən biriniz ölmüş qardaşının ətini yeməyə razı olarmı? Bu sizdə ikrah hissi oyadar. Qeybət də belədir. Allahdan qorxun. Həqiqətən Allah tövbələri qəbul edəndir, rəhmlidir. Ey insanlar! Biz sizi bir kişi və bir qadından, Adəm və Həvvadan yaratdıq. Sonra bir-birinizi tanıyasız, kimliyinizi biləsiz deyə sizi xalqlara və qəbilələrə ayırdıq. Allah yanında ən hörmətli olanınız, Allahdan ən çox qorxanınızdır. Pis əməllərdən ən çox çəkinəninizdir. Həqiqətən Allah hər şeyi biləndir, hər şeydən xəbərdardır. Qənimət əldə etmək iştihası ilə İslam'a daxil olan bədəvi ərəblər, biz iman gətirdik dedilər. Ya Peyğəmbər, onlara de, siz qəlbən iman gətirmədiniz. Ancaq biz İslamı müəyyən şəxsi məqsəd, mənfəət naminə qəbul etdik deyin. Hələ iman sizin qəlblərinizə daxil olmamışdır. Çünki iman, əməllə etiqadın vəhdəti, İslamı qəbul etmək isə yalnız zahiri əməl deməkdir. Əgər Allaha və Peyğəmbərinə itaət etsəniz, o sizin əməllərinizdən heç bir şey əskiltməz, mükafatınızı layiqincə verər. Həqiqətən Allah bağışlayandır, rəhm edəndir. Möminlər, yalnız Allaha və Peyğəmbərinə iman gətirən, iman gətirdikdən sonra heç bir şək şübhəyə düşməyən, Allah yolunda malları və canları ilə vuruşanlardır. Məhz belələri imanlarında sadiq olanlardır. Ya Peyğəmbər, bu bədəvilərə de, siz dininizi, həqiqi müsəlman olduğunuzu Allaha mı öyrədirsiniz? Halbuki Allah göylərdə və yerdə nə varsa, hamısını bilir. Allah hər şeyi biləndir. Onlar İslamı qəbul etdiklərinə görə sənə minnət qoyurlar. De, müsəlman olduğunuzla mənə minnət qoymayın. Xeyr, əgər iman gətirdiyinizi doğru deyirsinizsə bilin ki, sizi imana müvəffəq etməklə əslində Allah sizin boynunuza minnət qoymuş olur. Şübhəsiz ki, Allah göylərin və yerin qeybini, gözə görünməyən sirlərini bilir. Allah sizin nə etdiklərinizi görəndir.